Xanımlar və cənablar, hər vaxtınız xeyir olsun, dəyərli paylaşım izləyənləri. Bugünə olan əsas və maraqlı məlumatları diqqətinizə çatdıracağıq. Odur ki, ekranlarınıza yaxın əyləşin. Belə ki, İran rejiminin Xoy şəhərindəki İtilaat İdarəsi Xoyda fəaliyyət göstərən Yapraq adlı ekoloji dərnəyin 10 illik yubiley tədbirini ləğv etdi. İran rejiminin Xoy şəhərindəki İtilaat İdarəsi ekoloji dərnəkdən belə qorxmağa başlayıbsa, vəziyyət daha da qəlizdir deməkdir. Görəsən, Yapraq dərnəyi rejimin hansı yuxusunu qaçırıb? Bəlkə də düşündülər ki, dərnək yaşıllıq adı altında meşələrdə inqilab toxumları səpir. Axı hər yapraq düşəndə rejim diksinir. Bu bir işarədir. Yoxsa növbəti inqilabın küləyə əsir, adam bilmir, gülməlidir ya ağlamalı. Təbiəti qoruyanları belə təhlükə sayan bir rejim gör neçə milyonluq xalqı niyə zülmdə saxlayır. Bir yarpağın belə düşməsinə dözməyənlər bəlkə də elə ağacların altında qıyam başlanacağından qorxurlar. Fars tayfalarının insanlıq anlayışı belədir. Tehranın Qüds Şəhidlər şəhərciyində stadionda baş verən elektrik transformatorunun partlaması hadisəsi bir az komik, bir az da faciəvi bir mənzərə yaradıb. Bu hadisə nəticəsində İstiqlal və Əl Qarafa komandalarının oyununun keçirilməsi planlaşdırılan stadionda iki işçi ağır yanıq xəsarətləri alıb. Belə görünür ki, bu partlayış çempionatı ilə paralel bir yanıq xəsarəti oyununu yaratmış. Hadisə yerində olan iki təcili yardım maşını isə yaralıları xəstəxanaya aparmaqdan imtina edir. İddia edir ki, onların vəzifəsi yalnız komandaların məşqlərinə xidmət etməkdir və bəlkə də yanıq xəsarətləri bu məşqlərin bir hissəsidir. Düşünmək olar ki, bu təcili yardım maşınları əslində bir növ futbol mütəxəssisləri kimi davranırlar və yalnız topun yanmağı ilə maraqlanırlar. İdmanın mənəviyyat və insanlıq üçün olduğu barədə çox danışırlar. Yəni, bütün bu məşqlərin mənası hər hansı bir real insan həyatı ilə müqayisədə oyun dərəcəsində görünür. Amma gerçək həyatda idman prinsipləri ilə yanaşı, bəlkə də insanlıq anlayışının nə olduğunu bir daha nəzərdən keçirmək lazımdır. Belə ki, görünən odur ki, bu tayfaların insanlıq anlayışı çox, bəlkə də topa vurmaq qədər dəyərli sayılır. İran rejimi əhalinin artımını təşviq etmə maskası altında əslində vətəndaşları maddi cəhətdən daha da boğmaq üçün səngərlərə atıb. İslam Təbliğatı Təşkilatının Uyğunluq Mərkəzlərinin Qiymətləndirilməsi Şurasının katibi hökumətin icazəsi ilə hər bir şəxsdən 150 min tümən qeydiyyat haqqı alacaqlarını və uyğun bir şəxs təqdim etmək üçün isə 50 min tümən tələb edəcəklərini açıqlayıb. Bu, əslində İran rejiminin öz əhalisini qanuni olaraq soymaq məqsədini güdür. Bu cür vasitələr həyata keçirilən tədbirlər başqa bir adla tanınan bir vasitəçiliyin İslam rejimi tərəfindən rəsmi olaraq qanunləşdirilməsidir. Yəni, rejim evlilik vasitəçiliyini qanuni bir əməliyyat olaraq təqdim edərək, insanlardan böyük məbləğdə pul yığaraq onların cibini boşaldır və adətən başqa bir işə baxır. Hökumət əhalinin artımını təşviq edəcəkmiş kimi görünür, amma əslində məqsəd əhalinin maddi vəziyyətini daha da ağırlaşdıraraq daha çox pul qoparmaqdır. İşğalçı və qarətçi İran rejimi yalnız Güney Azərbaycanın sərvətlərini və mədənlərini qarət etməklə kifayətlənmir. Bu zalım rejim həm də azərbaycanlı vətəndaşların həyatını və sərvətlərini də məhv edir. Xüsusilə Arşaq Cibdərək mis mədənində baş verən ardıcıl partlayışlar Cibdərə, Təbnək, Haclu və Ağdərə kəndlərinin bütün bağlarını və kənd təsərrüfatı torpaqlarını tamamilə məhv etmişdir. Bu hadisələr bölgədəki kənd təsərrüfatı fəaliyyətlərini və yerli iqtisadiyyat dərindən zədələyərək yüzlərlə ailənin həyatını daha da çətinləşdirir. İranın bu vandalist yanaşması əslində bölgənin iqtisadi və ekologiyasına qarşı açıq-aşkar bir təcavüzdür. Said Həbiba Universitet İşləri Təşkilatının sədri Zeyn Əsli tələbələrinin intizam məsələlərini tənzimləmək üçün xüsusi komitələr qurulmasını tələb edir və bu tələblərin fərqli olduğunu da iddia edir. Lakin bu çağırış İran rejiminin Zeyn Əsli ilə necə sərt və zorakı davranmasını göstərir. İran rejimi Zeyn Əsli tələbələrin müasir və inkişaf yönümlü fikirlərini boğmaq üçün onları küçələrdə döyərək, həbs edərək, asaraq və güllələyərək təzyiq altına salırlar. Bu gənclərin tələblərinə yaxşı göstərilən amansızlıq rejimi nə qədər geridə qalmış və repressiv olduğunu nümayiş etdirir.
Bu vəziyyətin ən əhəmiyyətli aspekti isə odur ki, İran rejimi Zeynəsli ilə davamlı qarşı durmaya girərək öz sonunu yaxınlaşdırır. Zeynəsli rejimin repressiyalarına qarşı mübarizə apararaq rejimi dəyişdirmək və ülkəni daha müasir və demokratik bir istiqamətə yönəltmək gücündədir. Bu gənclərin mübarizəsi rejimin nə qədər qorxulu və təsirsiz olduğunu və əslində onun gələcəyinin bu gənclərin əlinə keçəcəyini göstərir. Antalya'dakı Yörük və Türkmən festivalında İranın casus şəbəkəsinin gülməli səhnələri yaşandı. Festivalda Sosun Hariri rəhbərlik etdiyi İran və qonşu ölkələr dostluq cəmiyyəti Azərbaycan Respublikasının bayrağı və Güney Azərbaycanın mübarizə bayrağını endirmək üçün epik bir mübarizəyə girişdi. 16 sentyabrda Türkan Qaşqay qrupunun konsertində İranın casus şəbəkəsinin üzvləri bayraqları qaldırmağa mani olmaq üçün teatr səhnələrinə bənzər gərginlik yaratdılar. Bu təşəbbüslər Güney Azərbaycanın milli və tələbə fəallarının güclü müqaviməti ilə qarşılandı. Güney Azərbaycanın fəalları festivalın müxtəlif mərhələlərində bayraqları qaldıraraq mübarizələrini türk dilli ölkələrdən gəlmiş qonaqlara tanıtdılar. Xəbərlər yayımlandıqdan sonra İranın faşist və irqçi mühiti festival təşkilatçıları ilə danışıqlar apararaq bu fəaliyyətləri əngəlləməyə çalışdı. Nəticədə onların mübarizəsi daha çox komediya səhnəsini xatırlatdı. Hətta yerli hakimiyyətlərlə əlaqə quraraq qeyri-qanuni fəaliyyətlərini gizlətməyə çalışdılar, lakin bu cəhdlər ciddi bir müxalifətlə qarşılandı. Qeyd etmək lazımdır ki, Sosun Hariri və onun rəhbərlik etdiyi cəmiyyət İranın təhlükəsizlik qurumlarından maliyyə alaraq Antalya'da fəaliyyət göstərir və İranlı qaçqınlar ilə Güney Azərbaycanın milli fəallarının vəziyyətini izləyir. Bu cəmiyyət böyük xərclərlə qədim İran mübarizə tədbirləri təşkil etməyə və kəşfiyyat fəaliyyətlərini irəlilətməyə çalışır. Belə dəyərli dostlar, bugünlük sizlərə çatdıra biləcəklərimiz bu qədər, amma gözünüz günah sevdə olsun, yenidən görüşənə dək. Hələlik.